Düşünmə ki, haqq və haram yemək üçün doğulmuşuq. Biz nə də ki, qul haqqına girmək üçün doğulmuşuq. Elə bilmə zəif yetim əzmək üçün doğulmuşuq. Qadın döyüb kişi gəzmək üçün doğulmuşuq. Bu dünya necə bir yerdir, görmək üçün doğulmuşuq. Öyrənib sonra imtahan vermək üçün doğulmuşuq. Bir zaman yanıb alışıb sönmək üçün doğulmuşuq. Canlıları, əşyaları sevmək üçün doğulmuşuq. Ata-anamızın qədrin bilmək üçün doğulmuşuq. Ağlayanda göz yaşların silmək üçün doğulmuşuq. Dəstək olub dərdimizi bölmək üçün doğulmuşuq. Gec ya da tez, əvvəl-axır ölmək üçün doğulmuşuq. Hər gün yaşayırıq, bir gün.